Quba rayonu Qunaqkənd qəsəbəsi ərazisində baş vermiş qəzanın görüntüləri yayılıb. Qeyd edək ki, hadisə Ford markalı yük avtomobilinin iştirakı ilə baş vermişdi. Yük maşını yol kənarına aşmışdı. Məlumat Fövqəladə Hallar Nazirliyi tərəfindən də təsdiqlənib. Bildirilib ki, hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri müxtəlif xəsarətlər alaraq sıxlı vəziyyətdə qalan sürücünü deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər.